Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Zahar Baxşəliyev apardıcısı olduğu verilişdə studiyaya dəvət etdiyi şəxsi tamaşaçılara təqdim edib. Milli Az, Titul Az'a istinadən xəbər verir ki, aparıcı adı Rüstəm olan həmin şəxsin əməkdaşları olduğunu bildirib. Amma Zahar bu şəxsin eyni zamanda Günayın qardaşı olduğunu da efirdən bəyan edib.